Nazirlər Kabineti yanında operativ dərəcə Azərbaycanda bugün də koronavirusa yoluxma və ölüm saylarında azalmanın olması ilə bağlı şad xəbər yayıb. Belə ki, bugün koronavirusa 349 nəfər yoluxub, 494 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb, 12 nəfər isə dünyasını dəyişib. Qeyd edək ki, dünən Azərbaycanda yoluxanların sayı 380 nəfər idi. Hazırda müalicədə olan aktiv xəstə sayı 9793 nəfərdir. İndiyə qədər Azərbaycanda koronavirusdan 2983 nəfər dünyasını dəyişib. İnsanların qoyulan qaydalara əməl etməsi, maska taxması və sosial məsafə saxlanması yoluxmanın azalmasını şərtləndirən əsas amillərdir. Buna görə də operativ dərəcə bir daha vətəndaşları virusla mübarizədə həmrəy olmağa və tibbi gigiyenik qaydalara əməl etməyə çağırır.